İçəri şəhərdə yerləşən restoranlardan birində lift qırılıb. Hadisə nəticəsində 2 nəfər 1988-ci il təvəllüdlü Məmməd Abdulsalamov və 1978-ci il təvəllüdlü Nadir Qəhrəmanov ağır xəsarət alıblar. Hər iki şəxs təcili tibbi yardım maşını ilə Klinikin tibbi mərkəzə çatdırılıb. İlkin məlumata görə yaralanan şəxslər liftin təmiri ilə məşğul olan şəxslərdir. Hər iki şəxs təcili tibbi yardım avtomobili ilə Klinikin tibbi mərkəzə gətirilib. 1978 və 1988-ci il təvəllüdlü şəxslər gətirilərkən müxtəlif çoxsaylı travmalar aldıqları müşahidə olunub. Onların hər birində demək olar ki, fəqərə, çanaq, baldır və bazı sümüklərinin çoxsaylı sınıqları qeydə alınıb. Onların hər ikisi hal-hazırda Klinikin tibbi mərkəzinin reanimasiya şöbəsinə yerləşdirilib və vəziyyətləri ağırdır.